Nəzərinizə çatdırıram ki, artıq havalar isinib, kondisioner almanın tam zamanıdır. Amma kondisioner alarkən çox səhvlər edirik. Necə və düzgün seçim etməliyik ki, kondisioner alarkən problem yaşamayaq. Sizin nəzərinizə çatdırıram ki, Azərbaycanda demək olar ki, bütün kondisionerləri araşdırmışam. Ən keyfiyyətli və ən yaxşı kondisionerləri sizin üçün seçmişəm. İlk olaraq nəzərinizə çatdırıram ki, bugünkü gündə qiymətinə olaraq uyğun ala biləcəyiniz ən keyfiyyətli kondisionerlərdən biri MDB kondisionerləridir. MDB kondisionerləri keyfiyyətinə və kompresorun dayanıqlığına görə çox seçilir və dünyanın hər tərəfində ən yaygın olan kondisionerlərdən biridir. Və ikinci ala biləcəyiniz ən yaxşı kondisionerlərdən biri Gree kondisionerlərdir. Bugünkü gündə dünyada 5, 4 kondisionerdən biri Gree firmasına məxsusdur və bu Gree firması da keyfiyyətinə görə hər zaman ön plandadır. Və ala biləcəyiniz üçüncü kondisionerlərdən ən yaxşılarından biri də Haier kondisionerlərdir. Bugünkü gündə Haier kondisionerləri həm keyfiyyətinə görə, həm də ki Wi-Fi sistemi və süni intellekt və öz-özünə təmizləmə özəlliyinə görə ən çox tələbat görən kondisionerlərdən biridir. Və bitdimi? Xeyr. İtalyan brendi olan Evroklimat kondisionerlərində artıq siz bizdən əldə edə bilərsiniz. Evroklimat kondisionerlərində bugünkü gün keyfiyyətinə və göstərdiyi nəticələrə görə ən keyfiyyətli və ən uğurlu kondisionerlərdən biridir. Zəhmət olmasa ekranı bəyənək, paylaşaq və videonu kim kondisioner almaq istəyirsə ona göndərək ki, ən azından biraz faydamız dəymiş olsun.